Əməliyyatınız çox uğurlu keçdi əslində, çox bəyəndim. Mən bir neçə əməliyyatlarda işləmişəm, adlarını çəkmək istəmirəm. Biraz bundan öncə sizə də dedim ki, çox ağır, yəni 40 dəqiqəyə falana, amma 15-20 dəqiqə siz bunu yekunlaşdırdınız. Yəni bu əllər yaşmayındandırmı, praktikadandırmı, bəlkə də o texnologiya deyirlər də, sizin texnologiyanız başqadır. Yəni bu nədən irəli gəldi bu cür belə cəld, rahat belə, həm danışdınız, həm izahat verdiniz, çox sərbəst və rahat idiniz. Yəni bu nədən irəli gəlir? Bilirsiniz, Ruhi xanım, bu bizim sevdiyimiz bir işdir. Bu işi sevərək biz bu işə gəlmişik. Əlbəttə, bu uzun illərin təcrübəsidir birinci növbədə. Yəni, biz artıq bu sahədə 15 ildə əmək verirəm. Bəli. 15 ildir. Və çox sayılı xəstələrimiz var, çox sayılı. Yəni, sayı hesabı heç biz... Hələ mən Fransada yaşadığım illərdə, orada işlədiyim illərdə olan xəstələrin sayını demeyeyim. Azərbaycanda bizim əməliyyatların sayı 20 mini keçib. Yəni bu təcrübə deməkdir, əlbəttə. Həmçinin də ki, əlbəttə sevdiyimiz bir işdir. Cərrah belə bir sənətdir ki, cərrah. Əl yüngüllüyü belə bir şey varmı? Əl yüngüllüyü çox vacibdir. Yəni? Ümumiyyətlə, əl bacarığı. Cərrahiyyə həm əl işidir. Aha. Burada həm beyin və həm də əl. İkisi eyni anda işləyir və bir-birini tamamlayır. Hər bir cərrahi əməliyyat biri digərindən fərqli keçə bilər. Çünki müxtəlif individual biz xəstələrdə... Yox, müəyyən individual müxtəlif biz orada problemlərlə üzləşə bilərik. Məsəl üçün, hər keysəriyyə əməliyyatı eyni deyil. Elə keysəriyyə əməliyyatı var ki, çox salı içədə bitişmələrlə üzləşirik biz, çünki təkrari keysəriyyə əməliyyatıdır. Eləsi var, birinci keysəriyyə əməliyyatı içəridə bitişmə yoxdur. Yəni, burada böyük təcrübən olmalıdır, bu bir. İkincisi, qarnı açdıqda biz cərrahların eyni vaxtda həm beyni düşünür, bu situasiyada biz nə ilə üzləşə bilərik və hansı formada əməliyyat eləməliyik ki, orada fəsad olmasın və eyni vaxtda əl işləyir, dayanmadan əl işləyir. Bu, nəzəri biliklərlə, tətbiqi biliklərin, yəni həm nəzəriyyə ilə, həm də əl qabiliyyəti, əl bacarığı, bunlar bir-birini tamamlamalıdır. Bunlar bir-birini tamamlayanda o cərrah mükəmməl iş görür. Fəsad demiş doktor, bax bu xəstəni mən bilirəm ki, yəni siz açanda dediniz ki, hansısa bir problemlə üzləşdiniz orada, çapıq, nəsə belə bir şey dediniz. Bəli, o bu pasientimizdə birinci əməliyyata bağlı, birinci keysəriyyə əməliyyatına bağlı içəridə bitişmələri var idi. Sidik kisəsi uşaqlığın çapığın üzərini örtmüşdü, piliklə uşaqlıq arasında bitişmə var idi, pirtonla pili arasında birləşmələr var idi. Lakin biz onu çox asanlıqla aradan qaldırdıq, heç siz hiss eləmədiniz onu. Gördüm, mən heç hiss eləmədim, amma siz deyəndə mən anladım ki, orada... Ümumi əməliyyatımız 15-20 dəqiqə çəkdi, amma mən sizə deyim ki, bu keysəriyyə əməliyyatında 3 müxtəlif texnika var, üsul var. Və bunlardan biri var ki, əməliyyatın bir texnika var, adını deməyəcəm. Biz o texnikanı istifadə edirik. O texnika ilə əməliyyatın müddəti də qısa olur. Toxumalar daha az travma alır. Və əməliyyatdan sonraki dönəmdə xəstədə demək olar ki, ağrı olmur. Bizim pasientlərimiz səhər əməliyyat olunur, axşam durub gəzirlər. Elə pasientlərimiz var ki, heç onlara ağrı kəsici belə təyin olunur. Bitişmə nədən əmələ gəlir, doktor? Sizin xəstələrlə, yəni bunu doğuşdan sonra deyirsinizmi ki, bunlar nələr etməlidir ki, bax, bu bitişmələr olmasın, yara yaxşı sağalsın, filan, fəsmin. Ümumiyyətlə, yaranın sağalmağı, yenə deyirəm, o saplardandırmı, o həkimin əlindəndirmi, tikiliş qaydasındandırmı, nədəndir? Çünki çox qızlarımız var ki, bu kesir əməliyyatından sonra kiloidlər əmələ gəlir. Yəni, sonra o problemlər yaşanır. Mən baxdım ki, bu xanımda da kiloidli olub. Çünki o çapıq kiloiddən qalıbdır. Bəli. Burada bir çox məqamlar var. Bitişmə var, qarın boşluğunda olan bitişmə. Bir də var, dərinin özündə çapıqda olan kiloid. Bunlar müxtəlif bir şeylərdir. Bunları səhv salmayaq. Burada qarın boşluğunda bəli, pasient var ki, açıq əməliyyat keçirdir, 4 əməliyyat keçirir, içəridə bitişmə yoxdur. Pasient var ki, cəmi bir dəfə qarın boşluğu açılır və orada bitişmə var. Burada çox böyük, önəm daşıyan məqamlardan biri cərrahın əməliyyat texnikası. Əməliyyatda istifadə etdiyi tikiş materialları çox vacib rol oynayır və əməliyyat
sahəsinin təmizlənməsi çox vacibdir. Gözü ki, tam təmizləmirlər. Sonra orada bitişmələr yaranır, təmizlənməmiş zonada. Və əlbəttə ki, pasiyentin toxumaların xüsusiyyətindən də çox şey asılıdır. Biz toxuma xüsusiyyətini dəyişə bilmərik əlbəttə. Çünki bitişməyə meyilli bir toxumalar var ki, orada ən yaxşı texnikadan istifadə etsək də, təmiz də etsək, ən uyğun saplardan istifadə etsək də bir bitişmə yarana bilir. Toxumada yapışqanlıq, bitişməyə meyilli çoxdur. Bunlar olur. Amma əsasən cərrahi texnikadan çox şey asılıdır. Yəni, cərrah əməliyyat zamanı qarın boşluğunda düzgün sapları seçməlidir, düzgün istifadə eləməlidir. Mütləq qarın boşluğunda yara sahəsi dəqiq təmizlənməlidir, təmiz olmalıdır. Və əməliyyatdan sonraki dönəmdə pasiyent tez aktivləşməlidir, bu çox vacibdir. Yəni, biz xəstələrimizi əməliyyat ediriksə səhər, axşam artıq durğuzub gəzdiririk, aktivləşdiririk. Aktivləşmənin bir əsas səbəbi də odur ki, bitişmə yaranmasın. Bəli. Lakin pasiyent o halda olmalıdır ki, aktivləşə bilsin. Bu da çox vacibdir. Bəli. Bu da əməliyyatın texnikasının birbaşa bağlıdır. Əməliyyat zamanı nə qədər toxumaları çox zədələyərik, daha çox kobud rəftar eləyərik o toxumalarla, əlbəttə ki, əməliyyatdan sonraki ağrı daha çox olur. Və xəstənin aktivləşməsi də gecikir. Bir də doktor, canlı yayımda mənə bir xanım yazmışdı ki, mən iki oğlum olub dünyaya, kesir kayla dünyaya gətirmişəm. Və yazmışdı ki, sonra bir doğuşum normal doğuş olub və bir daha normal doğuş həyata keçirə bilərəmmi? Yəni, bu nə dərəcədə düzdür? Yəni, ümumiyyətlə, bu kesirkadan sonra normal doğuş düzdürmü? Bilirsiniz, keysəriyyə əməliyyatından sonra təbii doğum aparılması mümkündür, aparılır, bəli. Bizdə, mən Fransada çalışdığım illərdə çox aparırdıq biz bunu. Azərbaycanda isə artıq bu... Dəb halına. Yox, belə deyək, mamalıq situasiyasına baxır. Əslində, protokol olaraq keysəriyyə əməliyyatına göstərişdir. Bir keysəriyyə əməliyyatı varsa, ikincisi. Amma orada yenə individual yanaşım var. Əgər pasiyentin istəyi varsa, çapıq imkan verirsə, biz çapığı dəyərləndiririk əlbəttə ki, çapığın qalınlığı, keyfiyyəti yetərlidirsə, biz onu təbii doğuma buraxırıq. Var, elə pasiyentlərimiz var. Lakin bu demək deyil ki, bu 100% təbii doğumla yekunlaşacaq. Yəni, təbii doğumun gedişatında, sancı və güc vermə dönəmində çapıq mütləq izlənilir. Yəni, çapıq aralanması ola bilər. Ona görə də bizim mamalıq ginekoloji protokollarda ananın mühafizəsi, ananın və dölün mühafizəsi üçün əgər bir keysəriyyə əməliyyatı keçiribsə, ikincisinin keysəriyyə olunması tövsiyə olunur. Yenə də individual yanaşılır. Bir də ki, doktor, bu bir dəfə məsəl üçün keysəriyyə əməliyyatı olub və ikinci uşağı neçə ildən sonra məsəl üçün bu ola bilər? Mən eşitmişəm, 2 il keçməli. Yəni, bu nə qədər düzgündür? Yəni, düzgün yanaşma tərzi necə? Çünki mənim öz qohum əqrabamda da var. Yəni, bunlar çox müraciət ediblər ki, yəni, həkim var deyir, nə bilim, 1 ildən sonra olar, həkim var deyir. Əşi, nə vaxt istəyirsən, həkim var deyir, 2 il. Yəni, bunun doğru, düzgün, siz demiş, o protokol qaydaları necədir? Burada, Ruyxan, çapığın mütləq dəyərləndirilməlidir. Çapıq mütləq 6 ay keçməlidir, bu bir mənalı şəkildədir. Lakin təcrübə göstərir ki, 1 ildən sonra, əgər əlbəttə ki, düzgün tikilibsə, çapıq düzgün formalaşıbsa, 1 ildən sonra belə hamilə qalıb keysəriyyə əməliyyatı ilə bitə bilər. Keysəriyyə əməliyyatı ilə. Yəni, burada konkret olaraq 2 il keçməlidir, 3 il keçməlidir deyə bir şey yoxdur. Belə bir şey yox. Bu əvvəllər var idi, əvvəlki protokollarda var idi, 3 il keçməlidir. Hə, mən deyilmişəm. Amma artıq elə deyil, bu çapığın xüsusiyyətindən asılı olaraq dəyərləndirilir. Pasiyentlər 1 il nəzərdə tutulur ki, 1 il ərzində olmasa daha yaxşı olar. Amma öz təcrübəmdə deyim ki, pasiyentlərimiz olub ki, keysəriyyə əməliyyatına 6 ay sonra hamilə qalıb, bu hamiləliyi saxlayıblar, biz onu sıx təqibdə izləmişik. Yəni, normal şəkildə də vaxtına çatdırmışıq. Hətta 4 aydan sonra belə təcrübəmizə var. Keysəriyyədən 4 ay sonra hamiləlik baş verib və o hamiləliyi axıra çatdırmışıq. Amma bunlar riskli hamiləlikdir, məsləhət deyil əlbəttə. 1 il heç olmasa keçməlidir. Amma təbii doğum istəyirsə keysəriyyə əməliyyatından sonraki təbii doğum, burada artıq illərin sayı artır. Yəni, 2 il, 3 il keçməlidir ki, çapıq köhnələşsin, tam formalaşsın ki, doğum vaxtı uşaqlıq cırılması halı baş verməsin.
Bir de doktor, mənə çox maraqlı bir faktor var. Mən o istəyirəm onu sizinlə bölüşəm. Və mən çox ailələrdə də rast gəlirəm. Təzə ailə qurmuş qızlarımız məsəl üçün bir il keçən kimi qaynana deyir ki, mən belə Lori dildə deyəcəm və sən sonsuz bir gəlinsən, gəldin oğluma evlat verə bilmirsən. Yəni, bir il üçün, bu gənclər üçün, gənc olmasa belə o insanlar var ki, nə bilim, 30 yaşından sonra evlənirlər. Bu təzə ailə qurmuş insanlar üçün, yəni, bu nə dərəcədə düzgündür ki, bax, bu cür hallanmalar olur da, sonsuzsan, sən evlat verə bilmədin. Ümumiyyətlə, ilk olaraq qıza mı bu sözlər deyilməlidir? Yəni, məsuliyyət daşıyan, yəni, qız mı olur, gəlin mi olur? Yoxsa burada, mənə elə gəlir ki, ikisi də bir yerdə məsuliyyət daşımalı. Məsəl üçün, bəy də həmin o ailə quran xanım da. Siz necə onu görürsünüz? Ümumiyyətlə, mən istəyərdim ki, siz bir həkim kimi bir çağırış eləyəsiniz ki, qızlarımız var ki, məsəl üçün, bir dəfə gedirlər doktor, ailə qururlar, alınmır. Yəni, 2 il, 3 il, 4 il qızın boynunda bir ləkə sonsuz kimi və o evdən aralaşır və ikinci səfər ailə qurur. Oğlan, ikinci dəfə də o qızın həyatı bədbaxt olur, ana olmur. Amma o biri gəlin, bu mən gördüyüm bir şeylərdir danışım, gedir başqası ilə ailə qurur və həmən uşaq sahibi ola bilir. Yəni, siz buradan valideynlərə nə məsləhət görərdiniz ki, yəni çəkinməsinlər, bizdə bir psixologiya var ki, yəni oğlana sonsuz deyilməz. Bu nə dərəcədə düzgündür? Çox gözəl buyurdunuz, Ruhi xanım. Bu dəqiqə bu Azərbaycanda xüsusi, belə deyək, vurğulayaq, çox qlobal bir məsələdir. Hətta fikir vermişsinizmi, əgər ailədə övlad olmursa, birinci ginekoloqa müraciət edirlər, birinci qadını gətirirlər. Yəni, nə zaman soruşuruq ki, bəs yoldaşınız yoxlanılıbmı, kişi faktora aşkarlanıb və yaxud da yoxlanılıbmı, deyirlər ki, yox, yoldaşım həkimə getməyib. Məni qaynana gəlini gətirir və yaxud da ana qızını gətirir. Yəni, bütün ailə gəlində, qadında bunu görürlər. Çox səhv bir fikirdir, çox səhv bir fikirdir. Çünki bir övladın dünyaya gəlməsi üçün, bir qadının hamilə qalması üçün burada qadın qədər də eyni dərəcədə kişinin önəmi var. Burada hər iki tərəf önəm daşıyır. Ona görə də bu problemlərə kompleks baxmaq lazımdır. Həm kişi yoxlanılmalıdır, həm qadın yoxlanılmalıdır və üstəlik gəl ailənin üzərinə, o cütlüyün üzərinə gedib onlarda psixoloji travma yaratmaq lazım deyil. Çünki bu sonsuzluq problemi get-gedə artır. Həyat tərzindən, stresli həyatlardan, düzgün sağlam qidalanmama və s. və buna böyük təsir eləyir. Lakin onu bildirmək istəyirəm ki, bu problemlər olsa da belə, bunları aradan qaldırmaq mümkündür. Yetər ki, problemin səbəbini, etiologiyasını təyin eləmək, problem nədir və o problemi aradan qaldırmaq, kör təbii müalicə yox. Problemi aradan qaldıran kimi nəticə onsuz da göz qabağında olur. Əlbəttə, ona görə burada hər iki tərəf, həm oğlan, həm qız, hər ikisi yoxlanılmalıdır və burada kişi sonsuz ola bilməz, kişi sonsuzluğu ağıza gətirilə bilməz, düşünülmə. Bu çox səhv bir fikirdir. Absurd bir fikirdir. Absurddur, bəli, əlbəttə. Belə düşüncə tərzi bir cahillikdir, yəni bu şəkildə düşünülməməlidir. Hər iki tərəfi, həm oğlanı, həm qızı yoxlamaq, nə problem varsa, o təyin olunmalıdır, səbəb təyin olunub, səbəbə yönəlik də müalicə aparılmalıdır və çox şükürlər olsun ki, bizim cavanlarda əgər o problem varsa da belə, onların 70%, 80% təbii üsulundan hamilə qala bilirlər. Təbii üsulundan. Problem, səbəb aradan qalxan kimi hamilə qala bilirlər. Əslində, mənə elə gəlir ki, təbii üsulla hamilə qalmaq daha gözəldir və daha sağlam şəkildədir. Həm qadın, qarmanal və bilirsiniz ki, orada elə bir dərmanlar var. Siz məndən yaxşı bilirsiniz, birbaşa beyinlə əlaqədar olaraq. Və insan həm psixologiyasına təsir edir, həm ağrılı olur. Həm də ki, qadın, valla həqiqətən də mən belə düşünürəm ki, o qarmanlardan darmadağın olur. Və əgər o problemi həkim görürsə, onu arada qaldıra bilirsə, olsun, gec olsun, 3 ay, 4 ay, yəni bu aralar müalicə olunub və ana olma, ata olma qabiliyyətləri varsa da yəqin ki, bunu həyata keçirə bilirsiniz.
Bu məncə Azərbaycanda bir dəb düşübdü, sanki hər kəs süni mayalanmaya qaçır. Yəni bunu valideynlər nə dərəcədə bu düzgündür? Təbii ki, illər olmasa 5 il, 10 il, 15 il. Onu da düşünərsən ki, artıq sənin çarəni doktorlar, həkim tapa bilməsə, çarəni süni mayalanmada görsə, mənə elə gəlir ki, o zaman biz müraciət etməliyik. Amma yox, sənin çarəni süni mayalanmada görməsə belə, düşünürsən ki, yox, elə ən asan yol süni mayalanmada, uşağa qalmada. Amma düşünmürlər ki, süni mayalanmada da 100% cavab yoxdur və onun fəsadları daha çox olur. Bax, bilmirəm, mən üçün həqiqətən də çox can ağrıdıcıdır. Cavanlar ən çox da buna qaçır. Bax, niyə? Ruxam, çox gözəl dediniz. Burada çox səbəblər var, çox səbəblər var. Yəni, mən birinci buradan üzümü tutub demək istəyirəm ki, cavan gənc ailələrə, uşağı ola bilməyən ailələrə ki, birincisi, nə zaman həkimə müraciət eləmək lazımdır? Bəli. Elə cütlük var ki, 5 aydır ailə qurub, uşaq yoxdur, həkimə gəlir. Heç bir problemi yoxdur əslində cütlüyün. Bir il regulyar cinsi yaşayışı olmasına baxmayaraq, hamiləlik baş vermirsə, bəli, bu zaman artıq oca həkimə axtarmaq lazımdır, müayinələrdən keçmək lazımdır. Amma bir ilə qədər gözləmək lazımdır, əlbəttə. Burada yaş faktorunu yaddan çıxartmaq olmaz. Əlbəttə, yaş 35 yaşa qədərdirsə. Yaş 35 yaşdan yuxarıdırsa, qadında yaş artdıqca 35-dən yuxarı fertillik azalır, yumurtalıqda rezerv azalır. Ona görə biz çox vaxt itirə bilmərik. Belə olan halda biz 6 ay deyirik. 6 ay gözləyin. Əgər hamiləlik baş verməzsə, o zaman artıq oca həm kişini, həm qadını müayinələrdən keçirməyə başlayırıq. Ki, səbəb varmı, problem var ya yox. Amma çox düzgün vuruladınız. Elə cütlük var ki, 2 il ərzində 4 dəfə süni mayalanmadan keçir. Bəli. 2 il ərzində. 2 ildir bu cütlüyü ailə qurub, 4 dəfə süni mayalanma olur. Nə dərəcədə düzgündür? Bəli, siz bayaq onu dediniz. Yəni, bunu biz çox görürük. Burada həm kütləvi informasiya vasitələrin mi deyim, təsiri var insanlara, xüsusən də gənclərin beyinə bunlar təsir eləyir, yəni normal hal sayırlar. Və ya artıq beyinlərində oturub ki, hamiləlik baş vermişsə birbaşa qaçmalıyıq, bir süni mayalanmaya çarə oradadır. Mən bunu demək istəyirəm ki, süni mayalanma 100% bir metod deyil. Bəli. Və ona görə də dünyanın heç bir ölkəsində, əsasən biz protokol olaraq Avropa protokollarından və Amerika protokollarından istifadə edirik. Yəni, o protokollara əsasən də süni mayalanma ən axırıncı etapdır. Yəni, bir cütlüyün övladı ola bilmirsə, mütləq şəkildə səbəbi axtarmalıyıq. Səbəb varsa, səbəb aradan qaldırılmalı, səbəbə yönəlik müalicə getməlidir. Yəni, məntiqlə də düşünsək, bir şeyin ki, səbəbi var, onu aradan qaldırmışıq, hamiləlik baş verməlidir. Düzdürmü? Okay. Yəni, burada etaplar var. Hormonal analizlər var, yoxlanılmalıdır, kişidə spermoqramma yoxlanılmalıdır, xaya dopleri olunmalıdır, qadında mütləq borlar yoxlanılmalıdır, uşaqlıq, yumurtalıqlar, foliküler aparat və onların fəaliyyəti yoxlanılmalıdır bu yöndə. Əgər burada bir problemlər aşkar olunmayıbsa, onda və ailə əlbəttə 3 ildən artıqdır ki, hamiləlik baş vermirsə, mütləq diaqnostik digər metodlar var. Diaqnostik laparoskopiya, diaqnostik histeroskopiya, hansı ki, ultrasəs müayinəsində görə bilmədiyimiz, aşkar edə bilmədiyimiz problemlər var ki, onlar biz orada aşkar eləyə bilirik, aradan qaldırırıq və deyərdim ki, çox zaman bu etapda da qalır müalicəmiz. Yəni, laparoskopik, histeroskopik əməliyyatlardan sonra bu etapda da artıq hamiləliyi əldə edirik. Yəni, o xəstələr süni mayalanmaya keçid edə bilmirlər. Bunlardan sonra əgər əldə etməliksə effekt, bir nəticə olmazsa, bu halda artıq süni mayalanma haqqında düşünmək olar. Doktor, boru demiş, borular çox önəm daşıyır da hamiləlikdə. Əlbəttə. Bax, mən bir şeylə rastlaşmışdım o zamanlar ki, borunun saçaqları hərəkət etmir. Yəni, boru ölü borudur. Bunu nə etmək lazımdır ki, yəni bu boru canlansın, bunu əməliyyat mı etmək lazımdır, bunu yəni nə etmək lazımdır ki, bu boruda canlanma getsin, yəni fəaliyyəti güclü olsun, uşaq boruda qalmasın, borunun saçaqlarında qalmasın, açsın, nə bilmiyor siz demiş, matkaya gəlsin, düşsün.
Yani bu boru təbii ki yumurtalıq daha önəmlidir deyirsiz. Mən belə eşitmişəm həkimlər, amma mənə görə boru da önəmlidir. Çünki boru əgər uşağı hər zaman boruda saxlayarsa, çünki bu bizim başımıza gəlmiş bir işlərdir, ona görə sizdən istəyirəm və çox qızlarımız bundan problem çəkirlər və boruları bərbad şəkildə kəsib götürürlər. Əgər buna imkan varsa da ki, bu boru kəsilməsin, götürülməsin, bu hansısa bir əməliyyatla qalsın, saxlanılsın boru. Bunu niyə kəsib götürürlər axı? Bunu niyə də kəsib götürmək lazımdır? Ruyxan, çox... Əməliyyat mı çətindir yəni orada? Bilirsiniz necə? Birinci onu demək istəyirəm ki, Ruyxan, çox düzgün buyurdunuz. Qadın ginekoloji orqanlarda hamilə qalmağa xidmət edən hansı orqanlarımız varsa hər biri vacibdir. Vacibdir. Yəni, tək yumurtalıq yox əlbəttə. Çünki bu mərhələlərin, bu orqanların hər hansı birində problem varsa artıq sonsuzluq problemi yaranır. Bəli. Yəni, hər biri eyni dərəcədə çox önəmlidir. Yəni, biri digərdən üstün və yaxud da ki, lazımsız bir orqan kimi biz onu qəbul edə bilmərik. Yəni, həm yumurtalıq, həm boru, həm uşaqlığın daxili qatı və s. Amma qaldı ki, boru problemlərindən, boru problemləri biz çox yaşayırıq, çox rastlayırıq. Burada baxır, boru hansı səbəbdən zədələnibdir və hansı formada zədələnib. Boru keçiriciliyi tam pozulubmu, yoxsa hissəvi keçiricilik var, boru qıflı fimbriya biz ona hiss edirik, fimbriyalarda bitişmələr, sərtləşmə var, hərəkəti və yaxud da boru daxilində kirpikli epitel var. Bu kirpikli epitelin çox böyük bir funksiyası var. Siklin birinci yarısında avliyasiya, yəni follikul yetişib partlayan dövrdə bu kirpikli epitel yumurtalığa doğru hərəkət edir dalğavari ki, kişi hüceyrəni, yəni spermatozoidi yumurtalığa doğru itələsin və ampulyasiyada mayalama baş versin və avliyasiya, yəni follikul yetişib partlayandan sonra bu kirpikli epitel əksinə, Allah təala görsün, bu necə möcüzəvi yaradıb. Bu dalğavari şəkildə uşaqlığa doğru hərəkət edir ki, mayalanmış yumurta hüceyrə o 7 gün ərzində uşaqlığa düşə bilsin ki, uşaqlıqda implantasiya eləsin, yapışıb qala bilsin. Çünki bu müddət ərzində uşaqlığa düşməzsə, boruda hansı hissədə olsa ora yapışacaq və boru hamiləliyi yaranacaq. Görürsün, nə qədər önəmli bir orqandır. Və burada zədələnməsində çox böyük səbəblər var. Ən əsası cinsi yoldan keçən infeksiyalardır və endometrioz xəstəliyidir. Bu iki xəstəlik ən başlıca yerdə durur boru zədələnməsində. Onları aradan qaldıra bilirsinizmi? Bu artıq diaqnostik laparoskopiya deyilən bir əməliyyat var, həm də müayinə növü gedir. Diaqnozu təsdiqləmək və dəqiqləşdirmək üçün ona laparoskopiya, biz ona deyirik, diaqnostik laparoskopiya. Burada aradan qalxan borularda var problemi, qalxmayan da var. Yəni, burada artıq baxır ki, neçə ildir ki, pasientdə bu infeksiyalar var, xlamidiya, mikoplazma, ureoplazma, neçə illərdir ki, bu boru zədələnib. Erkən infeksiyanı keçirən dövrdə əlbəttə ki, borular qısa bir müddətdə zədələnmir. Yəni, erkən dövrdə biz onu aşkarlayırıqsa, o problemi aradan qaldırdıqda istər xlamidiya olsun, istər mikoplazma, ureoplazma, yəni cinsi olan keçən infeksiyalar bu müalicə olduqda, İltihablaşmış bir borunu əvvəlki vəziyyətə qaytara bilirik əlbəttə. Və yaxud da endometrioz xəstəliyi keçirib xəstə. Lakin boru tam zədələnməyib. Boruda hələ ki, kirpikli epitellər öz fəaliyyətini itirməyib, kirəcləşməyib, həmçində qıf nahiyyəsi o cümlədən. Bəli, biz onda əməliyyat vaxtı bitişmələri aradan qaldırırıq və əməliyyatdan sonra, burada çox vacib məqam var, əməliyyatdan sonra hədəfə yönəlik müalicə getməlidir. Mən ona görə həmişə deyirəm ki, bu ginekoloji problemləri mütləq ginekoloq əməliyyat eləməlidir. Çünki o xəstəni sonra biz görürük, biz izləyirik. Bəzən görürsün, ümumi cərrahlar əməliyyat edirlər. Pasientə əməliyyat edir və evə buraxır. Məsələn, xəstə endometrioz xəstəliyi var. Əməliyyat elədi, buraxdı evə. Bəs əməliyyatdan sonra xəstə hansı müalicəni qəbul eləməlidir? Bu çox vacib məsələdir və çox şeyin proqnozunu dəyişir. İnfeksiyalar demiş bu. İnfeksiyalar sonsuzluq əmələ gətirir də? Əlbəttə. Cinsi yolundan keçən infeksiyalar. Burada hədəf orqan borulardır. Xüsusən də qeyd etmək istəyirəm. Xlamidiya, mikoplazma və ureoplazma infeksiyası. Bunlar qalxan yolundan qalxıb birbaşa borunu zədələyir. Və hətta xlamidiya infeksiyası
olan xəstələrdə biz qarın boşluğuna girdikdə laparoskopik üsulla qaraciyər ətrafına qədər yayılmış. Qaraciyər ətrafında biz onu perihepatit deyirik, bitişmələr görürük. Ay Allah, görün necə. Bu pasiyentlərdə təsəvvür edin, laparoskopik girəndə artıq biz diaqnozu qoya bilirik. Hələ pasiyentdə heç bir analiz aparılmasa da belə. Görür uşaqlığın arxasında, boru ilə uşaqlıq arasında, boru ilə yumurtalıq arasında bitişmələr və hətta qaraciyər ətrafında, yəni kameramızı bizə 30 saniyə lazımdır ki, kameramızın yönünü dəyişək. Qaraciyər ətrafına baxan kimi biz ona Pritchard-Curtis sindromu deyirik. Qaraciyər ətrafına qədər bitişmələri görürük. Bunlar həm borunu zədələyir, həmçinin də kiçik çanaqda ağır bitişmələr yaradır. Çünki plyonka şəklində nazik bitişmələr biz görürük ki, hansı ki ultrasəs müayinəsində onu izləməyə bilərik, görsənməyə bilər. Yumurtalıqla uşaq boru arasında. Məsələn, pasiyent gəlir ki, doktor, mən hər ay avliyyatsiya oluram, borum da keçiricidir, yoxlatmışam, amma hamilə qala bilmirəm. Çünki yumurtalıqla boru arasında nazik plyonkalar var, onu ultrasəs göstərir. Onlar imkan vermir. O imkan vermir, follikul yetişib partlayır, amma boruya düşə bilmir. Hansı ki, boru açıqdır. Doktor, siz uzun illər Fransada çalışmışsınız da. Mən heç, bax, sizlə danışıram, beynimdə bir fikir formalaşır. Mənə çox maraqlıdır ki, məsəl üçün, fransız qadınları və bizim qadınlar. Yəni, ana olmaq istəyən onlarda fərqlidir yanaşma, bizdə fərqlidir. Və siz orada qarşılaşdığınız qadınlarda olan o çətinliklər mi deyim, hansı ki o ginekoloji olan problemlər mi deyim, orada çox rastlaşırdınız, məsəl üçün, yoxsa Bakıda, Azərbaycanda çox rastlaşırsınız. Və onların yanaşma tərzi bizimkilərin yanaşma. Ümumiyyətlə, onlar necə yanaşırlar, məsəl üçün? Bizdə çox qadınlar var, laqeyddirlər, məsəl üçün, ginekoloji deyəndə onlar üçün nə bir ki, bilmirəm də nədir. Amma halbuki, hər bir qadın 6 aydan bir, ən azı ildə bir dəfə, yəni, bu yoxlanılmalıdır. Hətta 30 yaşını keçəndən sonra bu mütləqdir ki, dəqiq indi bilmirəm, onu bildiklərimi deyəcəm ki, matqa ağızı, filan, təsman, yəni qadın yoxlanılmalıdır, o mütləqdir. Amma bizdə bilirsiniz ki, bu əşi doğdum, qutardınsa da bitdi yəni. Doğana qədər idi ki, qadın doğandan sonra yoxlanmır. Fransada buna necə yanaşırlar və bizdə necə yanaşırlar? Onlar daha məsuliyyətlidir. Gözəl bir mövzuya toxundunuz, Ruhxan, çox sağ olun ki, siz bu sualı verdiniz. Bəli, çox fərqlidir, çox fərqlidir. Biz Fransada, Fransa vətəndaşları çox mariflidirlər, çox mariflidirlər. Hətta pasiyent həkimə müraciət edəndə həkim qədər ən azı məlumatlıdır. Ən azı məlumatlıdır. Elə pasiyentlərlə işləmək də çox rahatdır. Çünki konsultasiyanda 15 dəqiqə ərzində yekunlaşdırmaq olur orada. Çünki deyilən hər bir sözün nə qədər önəm daşıdığı pasiyent tərəfindən çox rahatçılıqla qəbul olunur. Bu bir. İkinci məsələ, xəstəliklərin ağır stadiyasını Fransa kimi ölkədə biz çox nadir görürük. Çünki o proses ağırlaşana qədər artıq aşkarlanır. İldə bir dəfə ən azı Avropa vətəndaşları, yəni təkcə Fransanı demirəm, Almanyada ora aiddir, İspanyada və s. Yəni burada ildə bir dəfə check-up müayinədən keçirlər. Uşaqlıq boynu xərçəngi dünyada süd fəzi xərçəngindən sonra ikinci yerdə durur yayğınlığına görə. Və bunun da əsas səbəbi human papilloma virus, insan papilloma virusunun üzərinə düşür. İldə bir dəfə mütləq şəkildə pap testdən keçmək lazımdır, xüsusi bir testdir ki, bunu... O neçə yaşından sonra o pap testdən keçmək lazımdır? Cinsi yaşayışı, cinsi həyatı olan hər bir qadın ildə bir dəfə keçməlidir. Keçməlidir. İldə bir dəfə, bəli, keçilməlidir. Çox təəssüflər olsun ki, bizdə xanımlar var ki, heç həyatı boyu bir dəfə keçməyibdir. Keçməyib. Amma əlbəttə Fransa kimi ölkədə ildə bir dəfə mütləq şəkildə zamanında, vaxtı-vaxtında həkimə müraciət olunur. Profilaktik olaraq check-up-dan keçilir. Bu belə. Və üstə gəl 17 yaşdan yuxarı, 17 yaşdan yuxarı olan qız uşaqlarına artıq protokol olaraq xüsusi peyvəndlər var. Uşaqlıq boynu xərçənginin yaranmamasına görə o peyvəndlər tətbiq olunur. Cinsi həyata girməmiş 17 yaşdan yuxarı və cinsi həyatı olan 25 yaşa qədər olan və
HPV virusu negatif olan insanlara o peymətlər vurulur ki, gələcəyin uşaqlıq boynu xərçəngi yaranmasın. Amma bizdə xanımlarda necə olur? Bizdə siz demiş, ancaq hamiləlik baş verəndə həkim axtarırlar. Hamiləlik bitəndən sonra da ginekoloqun işi artıq burada da bitdi deməkdir. Yəni bir qadının ginekoloqla ginekoloji müayinəsi 17 yaşdan Allahın verdiyi ömür. Ən azından 77-80 yaşa qədər bu davam eləyir. Yəni bir ginekoloq bir qadını qızı 17-dən 77-yə qədər izləməlidir. Hər il profilaktik olaraq izlənməlidir ki, bu cür ağır fəsadlarla biz rastlaşmayaq. Çox böyük bir şişdir, nəhəng bir şişdir. Xanım çox arıq bir xanımdır. Amma bu şiş nədən əmələ gəlib, doktor? Bu miomadır. Xoş xəstəli bir şişdir. Uşaqlıqdan inkişaf eləyir, əzələ qatından inkişaf eləyir. Və təsəvvür eləyin, uşaqlığın ölçüsündən 10 dəfə böyük ölçülərdə şiş var. Yəni, bu miomlar var. Bu qadın İndiyə qədər ginekoloji müayinədən keçməyib doğumlardan sonra. Bak. Yəni biz onu 5 cm, 6 cm, 7 cm olanda bilsəydik, orqan saxlayıcı bir əməliyyat icra edəcəkdik. Artıq törəmələrin sayı və ölçüsü o qədər böyükdür ki, tamamilə qarın boşluğunu tutur və xəstə nəfəs almada belə çətinlik çəkir. Yəni bu ölçülərə gətirib çıxar. Burada yaş faktoru var. Xanımda artıq yaş 50-nin üzərindədir. Və ölçü də çox böyük ölçüdə olan şişdir. Burada artıq orqan saxlayıcı əməliyyata aparmaq protokol olaraq düzgün deyil. Ona görə orqan çıxarıcı əməliyyata müraciət edəcəyik. Amma onu demək istəyirəm ki, elə üstünə gəlmişkən, uşaqlıq miomaları buna Qafqaz xəstəliyi deyilir. Bizim zonada çox yayılıbdır. Bəli, çox yayılıbdır. 10 nəfərdən 6-sında, 7-sində bu xəstəliklə üzləşirik. Və burada üzümü tutmaq istəyirəm xanımlara ki, əziz xanımlar, əgər sizdə miomlar varsa, bunlar xoş xəstəli törəmələrdir. Bunu zamanında müraciət etdikdə orqan saxlayıcı əməliyyatlarla bu problemi aradan qaldırmaq olur. Yəni, hər miomaya görə uşaqlıq götürülməz. Bizdə dəb halındadır. Artıq mən onu eşitmişəm ki, mioma varsa uşaqlıq götürülməlidir. Və bir də, doktor, mən bir şeydən üzləşmişəm. Hı-hı. İstəyirəm onu da açıqlamasını alam. Aybaşı pozğunluğunda çox zaman deyirlər ki, matka götürülməlidir. Bax, bu nədən? Bu bizim Azərbaycanda bir neçə həkim onu eləyib. Niyə? Aybaşı pozğunluğunda uşaqlığın götürülməsi, yəqin ki, qanaxmaları siz nəzərdə tutursunuz. Qanaxmalar olub, bəli, qanaxmalar olubdu, bəli. Orada laxtalar olubdu. Bəli, bəli. Yəni, ona görə uşaqlıq götürülməlidir mi? Xeyr, əlbəttə. Burada bilirsiniz, qanaxmaların çox səbəbi var. Submukoz mioma, yəni uşaqlığın daxilə doğru inkişaf edən miomlar çox görür ki, bunlar qanaxma verir. Və yaxud da poliplər. Və yaxud da endometriyanın qalınlaşması deyirik, hiperplaziya deyirik biz ona. Əsasən qanaxmaları bunlar verir. Və bunlar isə orqan saxlayıcı əməliyyatlarının tam aradan qaldırılan problemlərdir. Xanımın birinin 45 yaşı var, artıq orqan götürüldü, matka götürülübdü. Birinin də 32 yaşı var. Yəni, bu nə dərəcədə düzgündür? Yəni, çox təəssüf. Çünki bu əməliyyatlar 5-10 dəqiqə müddətində davam edən əməliyyatlardır. 5-10 dəqiqə. Demək ki, düzgün həkim əlinə düşmür. Və bu əməliyyatlar ambulator əməliyyatlardır. Yəni, bu pasiyentləri biz əməliyyat edirik, 3 saatdən sonra çıxıb evlərinə gedirlər. Və heç bir həyat fəaliyyətini, heç bir mənfi təsir göstərməyəcək bilər. Bilirsiniz, əslində o qadın üçün böyük bir psixoloji travmadır. Əlbəttə. Yəni, bəli, bunlar geri dönməyən, geriyə dönüşü olmayan bir əməliyyatlardır. Yəni, orqan götürüldürsə, yəni bu orqan geri qayıtmayacaq. Qadının bütün qadınlığı həm psixoloji cəhətdən depressiyaya düşür, həmçində qadın hormonlarının ifraz olunduğu yumurtalıqlar məsəl üçün götürülürsə, qadın artıq erkən klimaksa girdi deməkdir. Və bu maddələr mübadiləsinə də, qadın sonrakı həyatına da, həm cinsəl həyatına, həm psixoloji həyatına, həm maddələr mübadiləsinə çox şey təsir. Həyatını elə bil ki, məhv eləyir. Bəli, bəli. Ona görə orqanlara dəyər vermək lazımdır. Və çalışmaq lazımdır ki, bəli. Qorunsun. İnşallah ki, elə olar, doktor. İnşallah. Ümumiyyətlə, sizdən söhbət, bu bir intervyu deyil mənim əzizlərim, səmimi bir söhbətdir. İlahə doktoru çox sevirəm. Bax, bu səmimiyyətinə görə, bu mehribancılığına görə. Mən ümumiyyətlə, həkimə gedəndə ilk olaraq həkimin o insanı qarşılama məqamı var. Onu çox sevirəm ki, ondan müsbət enerji alıram və özümü etibar edə bilirəm.
Doktor, çox sağ olun ki varsınız. Sizin kimi həkimlərimiz Azərbaycanda çox olsa daha gözəl olar. Və ilahi doktoru mən davayla, belə deyəcəm, qırğınla düşündüm ki, ilahi doktor Azərbaycan xalqına tam şəkildə olaraq tanınmalıdır. Və hətta mən dəfələrlə dedim ki, siz bizim xalqımıza haqsızlıq eləyirsiniz və tanınmırsınız. Çünki həqiqətən də gözəl həkimlərimiz də çoxdur, bərbat həkimlərimiz də çoxdur, heç kim məndən inciməsin. Hətta belə acığıma gələr çıxıb deyərəm kimlər, hansı ki deyib, uşaq artıq matqadadır və həmən uşaq boruda olubdur. Bu cür həkimlərimiz də var. Və ona görə mən istəyirəm ki, bizim qadınlarımız dəyərlidir. Siz bilirsiniz ki, mən qadınlarımıza çox dəyər verirəm və qadınlara, uşaqlara qarşı çox həssasam. Bu mövzunu niyə açdım ki, qadınlarımız düzgün insanı, düzgün həkimini seçə bilsinlər. Bu çox vacibdir və bir neçə gün öncə mən ilahə doktorla danışanda bunu dedim ki, ilahə doktor, mən bir üzümə görə, bir kosmetologa görə Amerika'ya gedən bir insanam. Yəni, mənim inandığım insan olmalıdır ki, həkim olmalıdır, mən onu özümü etibar edə bilim. Çünki mən də bizimkilərin bir sözü var, ağzım çox yanıb həkimlərdən. Bütün həkimlərə mən bunu demirəm, bəzi həkimlərdən. Bu tək Azərbaycanda da öyle, Evropada da olan həkim var, Türkiyənin özündə də olan bəyənmədiyim həkim var. Çünki çox böyük reklamı gedib və həkimin elədiyi işlər sıfırdır. Ona görə mən istəyirəm ki, ilahi doktor, bax, sizin kimi həkimlərimiz Azərbaycanda çox olsun və insanlar tanısın. Qızlarımız xoşbəxt olsunlar, qızlarımız ana olsunlar. Ailələrdən bugünkü kimi uşağı alanda gözlərim doldu, özüm yadıma düşdüm. Və illərdir mən də uşaq həsrətindən yanan bir qadın olmuşam, ana olmuşam. Və şükürlər olsun, o xoşbəxtçiliyi mən də dadmışam və mən ona görə mənim həssas yerimdir ki, bütün ana olmaq istəyən qızlarımız ana olsun. Ona görə onların sizə ehtiyacları var, sizin kimi həkimlərə ehtiyacları var, siz onları düzgün yönəldəsiniz. Nəinki biraz bundan öncə danışdığımız kimi, hətta canlı yayımda dedi ki, mən 2 ildir evlənmişəm, 4 dəfə süni mayalanmaya getmişəm. Qızlarımızın həyatı bədbaxt olmasın, səhv əməliyyatlar olmasın, yanlış yönləndirməsinlər. Əgər bu təbii yolla, ümumiyyətlə mən təbii doğuşu daha çox sevirəm. Təbii üsulla, əgər ana olarsa onu çox sevirəm. Çünki burada bilirsiniz ki, sonra da ananın o uşağa qulluğu daha vacibdir. Məsəl üçün, süd vermə faktoru var, uşaqla rəftar var, psixoloji pozğunluqlar var. Yəni, bu əgər qarmanal müalicə çox alarsa, filan, fəsman və bilirsiniz ki, süd kəsilmələr, nə bilim, qarmanal qadının pozğunluq, yəni problemlər, psixoloji pozğunluqlar daha. Qarmonlardan ümumiyyətlə bizim qadınlar anlamırlar ki, psixoloji pozğunluqlar çox olur. Bəli, qarmon içə bilərsən, təbii ki, mən həkim deyiləm, amma bildiyim praktikalardan deyiləm. Qarmon içə bilərsən, əgər təbii ki, aybaşı pozğunluğunda, hansısa bir qarmonal çatışmamazlıq olarsa orqanda. Amma gənc 22, 23, 25 yaşında bir gənc qıza mən elə gəlir ki, süni mayalanma etmək olmaz. 35 yaşından, 40 yaşından sonra siz demiş, mən o gün gəldə siz bir xanımı müayinə edirdiniz, doğuşa hazırlayırdınız, 55 yaşında dediniz. 52 yaşında xanımdır, amma da süni mayalanmadan sonra əldə olmuş hamiləliyidir. Bəli, belə xanımlara göstəriş var. Bəli, amma gənclərə göstəriş yoxdur. Gənclər özlərini mənə elə gəlir ki, etibarı həkimlərə etibar edə bilərlər. Mütləq, bilirsiniz, burada bir məqam da yaddan çıxartmaq olmaz ki, birdən-birə ən son aşama olan süni mayalanmanı təklif edib ailəyə, cütlüyə və ondan sonra da uğursuzluqla da nəticələnəndə. Çünki bəli, burada 100% təminat yoxdur ki, bu olacaq. Bəli. O ailə elə bir duruma düşür. Mən elə ailələr çox görmüşəm bizim qəbulaya. Psixoloji qəbulaya, travma psixoloji alırlar. Psixoloji bir travma alırlar ki, bizim yəqin ki, uşağımız olmayacaq. Olmayacaq. Və yaxud ailə daxilində söhbətlər, bəli, hətta bu ayrılmalara, boşanmalara belə gətirib çıxarır. Bəli. Hansı ki, səbəb çox xırda bir səbəbdir. Yəni, bir dərmanla, bir tabletka ilə belə aradan qaldırılan səbəblər var ki, xəstənin prolaktin yüksəkdir sən demə, avliyasiya getmir, xəstəni süni mayalanma ediblər. Yəni, bir aylıq
bir tabletka müalicə ilə patient hamilə qalır. Təsəvvür edin. Yəni ona görə də bəli, düzgün ünvana müraciət etməlidirlər və süni mayalanma ən son aşamadır. Bunu yaddan çıxartmaq olmaz. Ona qədərki aşamalardan keçmək lazımdır. Bəli, mütləq. İzləməyi unutmayın İlahə xanımı. Çox maraqlı əməliyyatları olur. Və həqiqətən də həm həkim kimi, həm insan kimi çox maraqlı bir insandır. Bir də mən bir şey qeyd eləmək istəyirəm. Hər zaman deyirəm ki, mən reklamdan qaçıram. Niyə qaçıram? Çünki mən istəmirəm ki, yanlış, səhv olan, yəni bacarığı olmayan, savadı olmayan, insanlara yanaşma tərzi yanlış olan insanları reklam edək. Bu məhsula da aiddir. Hətta bilirsiniz ki, mən yemək belə bişirəndə heç bir məhsulu reklam eləmirəm. Ta vətən ona özüm inanana qədər. Mən özümə bir söz vermişəm ki, həkimlərlə bağlı mən hansı həkimə inansam və onları sizə Azərbaycan xalqına tanıdacam. Və mən bunu öz komandama da demişəm. Bu bizim məqsədimizdir ki, həqiqətən də Azərbaycan xalqı bizim dəyərli olan insanları tanısınlar. Tək həkimlərdən getmir söhbət, ümumiyyətlə. Həqiqətən də bizim ehtiyacımız olan, Azərbaycan xalqının ehtiyacı olan insanlara mütləq və mütləq biz özümüz müraciət edəcəyik və o insanları tanıdacaq. Bu bizim üçün ən vacib amillərdən biridir ki, bizim insanlar, bizim Azərbaycan xalqı həqiqətən də düzgün insanlara müraciət edə bilsinlər. Bu mənim sizlərə səmimi bir açıqlamamdır. Həqiqətən də mənim üçün Azərbaycan xalqı çox dəyərlidir və ona görə də mən istəyirəm ki, bizim xalqımız, bizim millətimiz həqiqətən də ən düzgün insanlara müraciət etsinlər. Bax, bu qədər.